Azərbaycan Türkiyənin Liviyada neftlə bağlı fəaliyyətlərinə dəstək verə bilər. Xəbər zamanı xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Hazırda TANAP və TAP'la bağlı Azərbaycanla həmrəyliyimiz var. Bunun xaricində bəlkə də yeni prosesə qədəm qoya bilərik. Bu nə ola bilər? Məsələn, hazırda Türk nefti ilə əlaqədar bir qurumumuz var. Bu qurumla yanaşı necə ki TAP və TANAP'la bağlı bir yerdəyiksə, qardaşım İlham Əliyevlə birgə Liviyada da belə bir addım ata bilərik. Bu məsələlərdə müəyyən bilik və təcrübəyə sahibdirlər. Bu baxımdan bəzi addımlar atmaq da mümkündür. Mən ona bu təklifi verdim. Belə bir şeydən məmnun olacağını və özləri də belə bir addım ata biləcəklərini söylədi. Ümid edirəm ki, bu addımları birlikdə ataraq nəinki Avropaya açılmaq, həm də öz ölkəmizdə olduğu kimi digər ölkələrə doğru da genişlənmək fürsəti tapacağıq, Erdoğan bildirib.